Azərbaycanı iyunun ortasını tərk edəcəyəm. O vaxta kimi hələ burada işləyəcəyəm. Bunu Qəbələ klubunun stadionlarında meydançaların qazonlarına nəzarət edən İngilis mütəxəssis Phil Sharpless deyib. O, koronavirusa görə bəzi layihələrin təxirə salınması ilə əlaqədar Azərbaycanı tərk edəcəyini açıqlayıb. Bilirəm ki, mayın 31-inə də Azərbaycanda sərhədlər bağlı olacaq. Ümid edirəm ki, iyunun əvvəlindən hava sərhədi açılacaq. Məndə həmin ayın ortalarında ölkəmə qayıda biləcəyəm. Arada bir İlqalata Saray üçün çalışmağımı nəzərə almasaq, 10 il idi ki, Azərbaycanda işləyirdim. Bura Gilan şirkətinin dəvəti ilə gəlmişəm. Qəbələn stadionlarından başqa Qarabağın daxili və beynəlxalq qoyunlara ərəfəsində Tofiq Bayramov adına Respublika stadionunda və Bakı Olimpiya stadionunda meydançanın qazonu üçün texniki məsləhətçi işləyirdim. Ancaq onda da Gilanın işçisi sayılırdım. Sadəcə olaraq Qarabağdan müvəqqəti işə götürülmüşdüm. O yarımçıq qalan layihədən də söz açıb. Bir eləvəz stadiondakı işlərimi yekunlaşdırıb Gilanın məxsus Zig Cricket Bay layihəsində Landshaft departamentinin meneceri kimi işə başladım. Lakin iqtisadi vəziyyətə görə Xəzər dənizinin sahilində göydələn kompleksinin inşasının ləngiyəcəyi bəlli oldu. Bu səbəbdən mən ayrılmaq qərarına gəldim. Qeyd edək ki, Full Sharpless Arsenalın əfsanəvi futbolçusu Tony Adamsın 2010-cu ildə Qəbələ klubuna baş məşqçisi təyin olunduğu zamanlarda Azərbaycanə gəlmişdi. Digər ingilis mütəxəssislər uğursuz işlərinə görə klubdan ayrılsalar da Sharpless Qəbələdə gözəl meydancaların hazırlanmasını əməyinə görə uzun müddət burada qala bilib. O 2017-ci ildə Bakıda keçirilmiş 4-cü İslam həmrəyliyi oyunları zamanı Bakı Al Ya stadionunun qazonun atletika yarışları üçün dəyişdirilməsində də yaxından iştirak edib. Müasir texnologiya ixtisaslaşdırılmış heyət olmadan 20 saatda görülən bu işdə yerli təşkilat komitəsi 300 min avroya yaxın məbləğə qənaət edib.